Eldar, mən söhbətimizə Mansurovlar nəsli haqqında tarixi qısa ekskursla başlamaq istəyirəm. Yəni siz böyük bir musiqiçilər nəslinin nümayəndəsisiniz. Sizin babanızın, atanızın Azərbaycanın musiqi sənətində xidmətləri böyükdür. Və bugün sizin də seçilib sayılan bəstəkarlardan biri olmağınız yəqin ki təsadüfi deyil. Mən bilirəm ki siz İçəri şəhərdə doğulmusunuz. Mən də nə üçün bu haqda danışıram, hörmətli tamaşaçılar, biz adətən öz çəkilişlərimizi İngiliz şirkəti Remka adlanan İngiliz şirkətinin qonaq otağından aparırıq və bu binada deməli Eldar Mansurovun babasının mülkünün yanında yerləşir. Elə deyilmi Eldar? Elədir. İş o yerdədir ki, deməli, qabaq keçmişdə deyərdilər, Hacı Zeynal Abdinin mülkü, Hacı Nizkinin mülkü, Xanlarovun mülkü, indi deyirlər İngiliz mənlə firmasının mülkü, mən nə bilim yeni, məsələn, adamların mülkü Çayşəhərdə. Yəni ki, bütün bu təzə tikililərin içində, belə baxanda, doğrudan da çox belə nadir bir haldır ki, mənim bu babamın yox, ulu babamın mülküdür. Deməli, bu binayla hələ üzbə-üzlərə, mən gələndə açığı çoxdandır Çayşəhərə gəlmirəm. Çünki Çayşəhər, belə baxanda, doğrudan da mənim üçün bir belə familiyanın yerdir. Yəni ki, biz təmiz Çayşəhərlər nəslindənik. Və deməli, bura gələndə açığı, baxıram deməli, bu qədər gözəl yeni bu binaların içində doğrudan da qədimi bina. Və, məsələn, necə deyim sizə, həm sevinirəm ki, baxmayaraq ki, bu saat elə bir zamanədir ki, deməli, bu binalar, məsələn, yavaş-yavaş tökülür köynələr, yerində sökürlər olaya, yerini təzələyə dikirlər, bizim mülkümüz durur. Amma tək bu deyil. Deməli, burada bu yanda bu Jen Sovet diləsi bir mülk bina var, o da bizimdir. Yəni, hindi bizim döyürü, vaxt vardı bizim idi bu şeylər. İndi zamanı belə götürüb ki, bütün bu mülklər hafız çıxıb əlimizdə. İndi ancaq gəlib tarixi abidə kimi uzaqdan baxa bilər ki, mənim babam, atamım əmsi, mənim ulu babam, onun atası, onun babası hamısı bu Çayşəhərlər olub. Bu gördüyümüz qəşəri bu binaların çoxu da belə onların olublar. Yəni siz o günləri xatırlırsınız bu binaların hansı birindəsə olmuşsunuz? Mən xatırlayıram o barədə ki, mən də atamdan eşitmişəm, atam atasından eşitim. Yəni belə ki, atam xoşbaxtdır ki, o görüb bu binaları, o yaşayıb bu binalarda. Sizdən fərqli olaraq. Mən amma Çayşəhəri olduğum yerdə, indi olmuşam bayır şəhəri. Buradan götür hesabı. Mən bayaq söylədim ki, siz böyük bir musiqiçilər nəslinin nümayəndəsisiniz. Yəni, atanızı, rəhmətlik, bizim gözəl tarzənimiz Bəhram Mansurov, mən xatırlayıram. Babanızdan söhbət edin. Bir şey deyim də, deyəndə bu mülkləri, bunlar hələ belə mülkdə öylər, burada məsələ olan bu binalar. Azərbaycanda 3 məktəb olub, deyirlər bələnçi. Deməli, Bakı məktəbi, Şuşa məktəbi, bir də Şamaxı məktəbi, musiqiçilər məktəbi, ya musiqi məktəbi, musiqi məclisləri məktəbi, belə bir şey olub. Məclislər keçirilərdi. Həm və bu binada, üstündə deməli, bu viskada var orada, vırıblar, Mirzə Mansur bu binada yaşayıb. Yəni, çox sağ olsun da ki, bu viskanı vırıblar ki, yəni ki, Mirzə Mansur böyük bir şəxsiyyət olub, atamın əmsi olub, yəni mənim babamın kiçik qardaşı olub. Çox böyük, necə deyərlər, Mirzə Mansurun zasluqaları olub Azərbaycanda. Yəni, musiqi sənətində Üzeyir Beynə yanaşış deyiblər onlar. Həmin bu binada Bakı musiqi məclisləri bu binada keçirilib. Mənə çox abidin gələrdi ki, məsələn, necə deyim sizə, məsələn, belə getsə bir balacada, 3 ildən, 5 ildən sonra bu binada da söksünlər, yerində gəl hansısa bir şirkət, bir daha təzə bir bina tiksə qoysa orada, mənə də orada abidin gələr. Çünki Çayşəhərin gözəlliyi onun imini qədim binalarındadır. Bu təzə tikilər, güya qədim fasonu tikilən bu binalar döyür. Qədim fasonu tikirlər, pəncərələrinə baxırsa, hamısı İngiliz, Fransız, Amerika pəncərələrinə oxşayıb. Bizim Bakının özünün arxitekturası vardır. Ondan heç bir əsər əlamət yoxdur. Mən sual verdim, istədim ki, bir balaca babanız haqqında, ümumiyyətlə, ailəniz haqqında, yəni bir musiqiçilər ailəsi məfhumdan irəli gələrək, o barədə bir az söhbət edəyəsiniz. Firdun Şünskürün Azərbaycan Xalq Musiqiçiləri kitabında, deməli, belə bir tarix var, yəni ki, o da götürüb mənim babam Meşət Süleyman əl yazmalarından ki,
Deməli, Bakı Musiqi Məclisləri təxminən 1863-cü ildən Meşədi Məlikin evində fəaliyyət göstərməyə başlayıb, həm bu evdə. Dəli. Amma məndə deməli, daha başqa bir sənətlər də var, yəni keçmişdə qalıb məsələn, atam saxlayıb öz atasını, bələ də yəni ki, bizim interesini, familiyada bir şey var, mən özüm də arxiv bazam, arxiv yığıram. Dəli. Yəni atam gülü də, babam, hamısı bunlar hələ bir ki, nə bilim, gələcəyə görərmişlər. Bunlar məsələ neynirdilər? Bunlar məsələn öz dövrün ziyalılar haqqında əl yazmaları var, qordum saxlanıb, məclislər haqqında nə söhbətlər olub, nə. Yəni ki, hər adamın işi deyir. Çoxu deyir, əşi nədir, getdim əslə, gidim, içdim, çaldım, qulaq astım, çıxır gedir. Bu adamlar məsələn açıqda bütün bu hər şeyə məsələn bir növ qaq litapisic. Yəni, bu tədə vəsələ pisali. Hamısı yığıb saxlayıb da bunları. Yəni, ona görə bu şeylər qalıb, ona görə mən də bildirəm, yəni ki, mənim yaşımdan çox-çox yaşı var bütün bu hadisələrin. Həm bu evdə deməli, Bakı musiqi məclisləri keçirdi və demək olar ki, bütün hələ Şamaxıdan da musiqiçilər, yəni bütün Azərbaycan hər yerindən. Hər yerində dedik ki, əsas məktəblər Şuşa olub, Qarabağ məktəbi, sonra Şamaxı məktəbi, Gürcüstandan, Tiflisdən gələrmişlər. İrəvandan o vaxtı gələrmişlər musiqiçilər, İrandan gələrmişlər, Türkiyədən, amma bələcə, hamısı bu evdə olublar. Yəni, bu şeyləri də atam bəzilərin özü görüb, danışardı, mənim yadımda qalıb. Sonra özü görmədiyi şeyləri onun atası danışardı, ərənçinin yadda qalıb, bab ərənçiyi. Deməli, nesil deyəndə ki, bizim nesil, mən şəcərədə təxminən 8-9-cu yer, yəni o şəcərədə qalıb bizdə. Deməli, yəni 8-9 nesil məndən əvvəlkilər, təxminən 1700... Məndən 1700 neçinci illərdə, yəni o vaxtdan neslimizdə kimlər olub, mən kimin neslindən, amma onu bildirəm hamısını. Yəni, məhələ gəlir ki, tək-tək adamlar tapılar bir saat Azərbaycan deyir ki, öz şəcərəsini məsələn yaxşı bilsin. Daha çox muğam sahəsində... İş o yerdədir ki, o zamanlar estrada olmayıb. Məsələn, mən indi estrada sahəsində çalışıram. Bəli, mən elə ona keçid eləmək istəyirəm. O vaxtlar ancaq xalq musiqisi olub. Yəni ki, indi Qarabağda bəzilərdir də folklordan. Folklor başqa şeydir. Muğam sənəti başqa şeydir. Muğam əsl şəhər sənəti olub. Folklor sənətində daha çox aşıq musiqisi, yəni ki, başqa türbəcək oyunlar da var. Məsələn, bu kənd rayon yerlərində olan musiqilər, onlar daha çox folklor adlanır. Yəni, əgər belə demək mümkünsə, ciddi musiqi ilə məşğul olan tarzən Bəhram Mənsurov oğlunun fəaliyyətinə, yəni popülər, yəni estrada musiqisi ilə məşğul olan Eldar Mənsurov, onun fəaliyyətinə, onun bir bəstəkar kimi fəaliyyətinə necə münasibət bəsləyirdi? Əslində, atam heç istəmirdi ki, biz musiqiçi olaq, çünki musiqiçi deyəndə ki, 60-cı illərdə bu musiqiçi olmaq bir növ dəbidir. Yəni ki, hamı uşaqları musiqiyə verirdi, neyirdi bizlərə. Atam mələ o vaxt anam bizə aparanda musiqi məktəbinə dedi ki, vermə bunları musiqiyə, dedi, yox, bu olsunlar, biri kompozitor olar, biri məndən dirijor, biri tarçala. Hələ bir ki, anamın dediyi yerə faldı dəri ağzınlara, belə də oldu. Üç kərdəşi hərəmiz bu sənətlərin bir niyəsiyik. İşə öyrədir ki, atam bilirdi bütün bu sənətindən, bütün bu çətin yollarınızadır. Yəni ki, düzdür, incə sənətdir. Yəni, bu, həqiqətən bu sənət incə sənət sayılır, musiqi sənəti. Yəni, burada o qədər daş kəsəyə var, o qədər burada belə baxanda sənə daş yağdıranlar var ki, bunların arasından sağ-salama çıxmaq üçün gəlir, bizə həm necə dərlər, bir növ, nə tərdim, gəlir Allah tərəfini gəlir, həm vizuçu olasan, bir paracız gəyə qabında bir şey olsun ki, sən desə bu yolu keçib gedə biləsən. Yəni ki, hazırlıqsız bu yolda keçib gedmək heç cür mümkündür. Atanız bəyənirdimi mahnılarınızı? Atam, hə. Məsələn, mənim atam düzdür, muğamaçıydı, tarçalardı. Mən elə ona görə bəyək söyləm. Mənim atam açıq klasik musiqiyə də qulaq asırdı. Məsələn, bir dənə epizod danışım, o vaxtlar ABBA qrupası təzətədə çıxmışdı. Kişi rəhmətli pastayanı deyərdi Beatles, Beatles bunlara, Beatleslar, yəni o pastayanı yadında qalmışdı, yəni Beatles deyirdi hər hamı. ABBA qrup pastası çıxmışdı, deməli, ABBA-nın bir dənə kompozisiyası vardı, orada tərtəmiz ərəb pastaya demək olar ki, muğam üstündə gedirdi, özü də mağur üstündə gedirdi o bütün şey.
parça deyirdi, bir de gəlib, bu da sənin üçün Şvetsiya, bu da bu, yəni Avropalı, belə baxanda estrada musiqi, amma içində muğam elementləri var. Sonra Polşan Skarli qrupası vardı, Ekstra Bol. Çünkü bunlar xaricilər, hamısı estradiklərdir, hamısı gəlib atamın yanına, hərəsi bir gələndə Bakı bir atar alırdı ki, aldıb atarı, sonra bunu necə öyrənir, hamı göndərdi ki, gəlib Bəhram Mansurov yanına, bəs Bəhram söylədi. Yani çok progresif bakırdı. Baxmayaraq ki, narodnik deyil, yani ki, narodnik deyilir bizdə xalq musiqilərinə, tarçalarındır məsələ. Muğamatçı, əslində muğamatçı, yəni ki, muğamatdan başqa bu adam heç nəyə məşğul olmuyor. Yəni, ömür boyu bir dənə sənəti tutub, ölən gününə qədər, o ilə başlayıb, o ilə də qutarıb həyatını. Kişi heç istəmirdi mən bəstəkar olum. Yəni ki, bu əvvəlindən deyirəm, musiqiçi olmağı yox. Məsələn, bizdə belədir də, birinin məsələn, uşağı, məsələn, görsəm, muzikant, uşağı, muzikant olurdu. Güclə soxur apar, konservatoriya ki, gəl, sən də olmalısan muzikant. Da baxmır uşağın marağı var, istedadı var, yoxdur. Mən gəlmə düz başa düşkünəm. Mən öz istedad o söhbətlərdən danışıram. Bu Allah vergisi o başqa şeydir. Mənim atam hələ bu məsələn biz məsələn bu yerə çatmışam qardaşlarımın bizim heç birimiz əlimizdən tutub gəlib ağız açmayıb. Ki biz şeydir. Mənim oğlum bura götürün istedad, mənim oğlum filan şeydir. Daha döyüləndə də getməyib bizim üçün. Məsələn, elə bir hadisə olmuşdu ki, yəni ki, konservatoriyada bir dəfə belə bir şey oldu, mənə çıxardırdılar, yəni mənim oxumağımla orada məsələn tələb oldum, yəni o şey başqa bir şeylə deməli bağlayırdılar, mənə çıxardırdılar. Heç onda da bu kişi gəlib ağız açmadı ki, bu uşağı mənlə saxlayayım burada. Yəni ki, öz gücümüzə girmişik, öz gücümüzə oxumuşuq, öz gücümüzə qutarmışıq, nəyə gəlib çatmışıq, bax öz gücümüzə eləmişik. Allah Teala birini özü vibrasiyayır, kimə məsələn nə verir? Məsələn, görsən ki, biri tanımış rejissördür, biri tanımış mənlə müğənnidir, biri tanımış mənlə rəssamdır. Bunlar hamısı vergili adamlardırlar. Bələ baxanda yüzlərlə bəstəkar var, yüzlərlə rəssam var, yüzlərlə aktör var. Amma biz olan üçün tək-tək kimlərisə adını çəkirik, kimlərisə tanıyırıq, məsələn, bu cürə. Bu adamlar hamısı Allah vergisidir. Başqaları da var, məşğul olur, yəni tərlə, qanla, külüyünə, zadla vururlar. O musiqidə, o saat bu musiqidən ayrılır. Yəni ki, adam var ki, çox böyük zəhmətlər çəkir, adam var ki, məsələn, zəhmətlər çəkir, amma ki, biraz ona asan gəlir, məsələn, bu yaradıcı iş, məsələn. Nəyə görə gəlir o da? Allah, yəni Allah istəyən adam da onu verir, belə yaranır. Elər, indi deyəcəyim fikir bir qədər qəribə görsənəcək sizə, bəlkə də. Mənim ki, qəribə həyatda heç nə yoxdur. Amma mən sizi uzun illərdir tanıyıram və bu his sizə münasibətdə daim olub məndə. İndi cəsarət edib onu da söyləmək istəyirəm ki, bu fikri başqalarından da dəfələrlə eşitmişəm. Sizin bugün sabah Allah qoysa 50 yaşınız tamam olacaq. İndi bunu söyləyirəm ki, bilməyənlər də bilsin. Yəni, qarşında bizi çox gözəl bir yubiley tədbiri gözləyir. Yəni ki, qeyd eləyəcəyik də bunu inşallah. Hansı yubiley tədbirindən gedir? Yox, qeyd eləyəcəm çox güman özüm. Dövlət səviyyəsində heç nə gözləmirəm, heç istəmirəm də. Kimlərdənsə, heç kim, mən elə bir adam heç kimlə heç nə gözləmirəm. Yox, sözüm nədədir? Sözüm ondadır ki, Eldar, siz hələ də böyük uşaq təsiri bağışlayırsınız. Yəni, xasiyyətinizlə, mənəviyyatınızın saflığı ilə, qəlbinizin təmizliyi ilə. Mən həyatı belə başa düşürəm, belə görürəm, yəni mən öz həyatımı yaşayıram. Mən açığı öz düşüncəmlə hərəkət edirəm. Yəni, mənim dilim, mənim ürəyimdə və başımda olan, yəni ağlımda olan sözləri deyir. Yəni ki, mən heç var rol oynamamışam, rol oynama fikrimdə yoxdur mənim. Yəni, böyük uşaq deyəndə ki, biz elə hamımız elə böyük uşaqlar. Güya belə baxanda insana verilir 50-60-70 yaş ömür. Belə maştabını baxaq da, bu belə baxan yer kürəsi, planet, neçə, nə bilim, trilyon illər deyirlər, nə bilim, nədir. Yəni, bu binalar nə qədər yaşayır, görsən, bizdən də çox yaşayırlar. İnsan ömrü heç bir şeydir, 50-60-70 ilindədir. Yəni ki, 70 dəfə, 60 dəfə bu yer kürəsi, məsələn, fırlanır günəşin ətrafında. Və biz deyirik ki, qocaldıq. Biz, yəni, belə baxan, o kişi maçlarda baxan, planet haqqısabı ilə biz çox uşaqdan da uşağıq. Amma biz özümüzü oturmuşuq, qoca sayırıq, ağıllı sayırıq, mənlə nə sayırıq, o söhbət deyil. Yəni, gələk ürəyində həmişə gəyə cavan olasan ki, məsələn, adam var, məsələn, baxsan, cavan adına o qədər adamları tanıram ki, cavan uşaq duyuyorsan 20-30-35 yaşında özünü elə ağır aparır ki, yəni ki,
Bak, hala ele... bir şey 90 yaşında kişi diyor. Elde... Mayla mesela oturur, görme ha başımı yiyorsun, göğe ağıl koyar bu adam. Diyorum ki sen ne görmüşsün hayatta, ama ki 3 tane 5 tane kitap okuyup mesela özünü böyle yapar. Ben de çok okumuşum, ben de çok görmüşüm, ben de çok şeyden haberim var hayatta. Mesela 5 günlük hayat yaşayırız. Gel bu hayatı ele yaşayalım ki. Hiç olmazsa biz bu cisim gedenden sonra yerin altına ruh gelir uçuruyor o yani. O ruh sabahla incimesin ki. Ben öyle bir ahma adam mesela bedende olmuşam ki. Her şey bu adam ne sigara çekirdi, ne içirdi, ne bileyim ne filan şey bildi, ne filan şey. Ben daha çok tabiatın kanunlarına inandığıma göre, onlara emir ettiğime göre onları ben hiç cavan kalırım. Mergen 90 yaşında da eğer kısa kalsa, merhaba ben bu cürü göreceksin. Yaxşı, elde bu büyüklükte ürek, kalp, ümumiyyətlə, aşıb daşan məhəbbət, bu hisler dünyası, hardandı, hardandı sizde? Merhaba, hardan bu enerjini, bu məhəbbəti, bu hisleri toplursunuz? Valla, eğer ben tapu üstünde kimse deseydi ki filan yerde de Sudavoski'ye bakardım. Bilseydim ki gider gelmez yolu, gelir, toşni deseydim ki hardan giderdim oraya. Uzun gelmeyin sonra bakardım, bir diyorum Allah'ın yazığı geldi, belki kaytarardım hani. Böyle bir şey. Ben biliriz ne için soruşuram bunu sizden önce. Çünkü sizin mahallarınızı dinleyende, bilmiyorum, indi ben sizi tanıyorum deyirəm, ama tanımayanlar da bu sözleri söylüyor. Niye? Böyle bakanda ki, yani ben eğer bu mahalle eğer benden böyle gelirse, yani benim yüreğimle, beynimle, ellerimden gelirse. Yalnız Allah vergisiyle mi bunu əlaqələndirirsiniz? Yok, şimdi böyle de da, o kadar adari olan adamlar vardı ki, görsen ki talantlı idi. İntihası, Allah böyle bir mesel var, deyir ki, senden hareket, benden bereket. Ben o kadar hareket eləmişim ki, Allah Teala axırda gördü ki, doğrudan da çok hareket edelim, ben biraz bereket edelim. Ne var idi hareket, neyine zaman yani istiyorsunuz? Ki, bir daha da o verir bana vergini de, o vergini bir parça neyinizse vurursam, patkavat, patkavat ne deyir vergini, yoksa yok. Oxumaq lazımdır, bilik almaq lazımdır, savad almaq lazımdır. Yani bu da, yani ki, mən 16 il oxumuşam musiqi məktəbi, Asəf Zeynalı, konservatoriya, İncisənət İnstitutu. Da qalmıyam, bütün də musiqi ilə bağlı bütün ocaqlarda işləmişəm. Da bana baxanda mənim turdalığımı baxsam da musiqi ilə bağlı bir dənə yer yoxdur ki, mən orada işləməyim. Yani bunlar hamısı opuddur, bunlar hamısı bilikdir, savaddır. Yani bunların hamısını almışam mən. Bu kişi bakıp gör ki işlemişim yani ki öz üzerimde işleyen adama. Böyle de. Yaxşı deyin görək, bəs kənardan təsir eləyən amillər, siz axı bu həyatda tək yaşamırsınız. Sizin ətrafınızda insanlar var. Başa düşmədiniz, kənardan kim mənə təsir edə bilər? Yəni o mənada ki, siz axı tək deyilsiniz bu həyatda, bu dünyada. Sizin ətrafınızda sizin dostlarınız, aileniz. Düşmənlərim. Mütləq. Yani, ben bir de görsem ki, mesela doğrudan bir yani etrafın, etrafın təsiri olur mu? Abizasyonla. Abizasyonla, mütləq. Necə? Bir de görsem ki, intiqam astreynim var. Mesela öz-özünü görsem, nesi gəlir, yazıram. Bilsin, laf böyle zaydın astreynim, bilsin, gene gəlir, yazıram. Sizi hoşbəxt davamsızıydı. Mesela görsem ki, kiminsə davam eləmişəm, yumruq tepi davası yok. Mesela bana da sözüm düz gelmiyor bu nesel. Hirs değerim mesela. Hirsimi patlatmıyorum. Mesela gidip mesela ərağ içmirəm. Gidip benden başımı duvara vururam. Oturam piyanın dağında oturup yazıram. Yazıram. Hirsinden mesela başka bir şey alınır. Bir de görsen öyle bir niyecini, ince bir musiqi alınır ki özüm çaşım kalıram ki. Beş daha bundan kabağa davada idim. Hindi mesela sabsen başka şey çıktı ortaya. Bakın Eldar. böyle bir şey vardı. Deyirler ki... sənətin vurğunu fədaisi olan insanlar çox vaxt şəxsi həyatlarını, rahatlıqlarını, hətta insani hislərini də o sənətə qurban verirlər. Və burada itki qazanc məfhumu ortaya çıxır. Bax sizin itkiniz nə olub, qazancınız nə? Allah Taala heç vaxt, heç kimə nə ən xoşbaxt adama, nə də ki ən bedbaxt adama hər şeyi vermir. Yəni, əgər birini versə, obrusunu alır. Yəni, bu təbiətin qanunudur. Sizin də mi həyatınızda elə olub? Mənim də həyatım elədir. Yəni ki, bir şey, əgər o da nə təhər olur, daha çox deyim sizə, davan yana da etibar olsun. Mən istəmirəm bu sağlı cavabı. Bir daha mən kofi verim. Apar başqa yerə? Yox. Eldar, mənim fikrimcə, hər bir sənət adamının
öz tamaşaçılarıyla, öz dinleyicileriyle bölüşmek ihtiyacı var içerisinde. Mən eğer bu sualları size verirəmse, yani o bölüşmek məqamından çıxış eləyərək verirəm. Yani size bu imkanı yaradıram. Eldar, siz artık neçə illərdir ki en popüler bəstəkarlardan birisiniz. Yani bu popülerliği iller boyu saxlayan bəstəkarlardan birisiniz. Ve bugün ben eminim ki tamaşaçılarımız sizden hemşe səmimi söhbət gözləyir. Sizin hem ağrınıza şərik olmaq istəyir. Sizin hem sevincinizə şərik olmaq istəyir. Mən cavab verim. Bəli. İş o yerdədir ki, deməli, belə bir həqiqət var ki, doğrudan da insan nəsə itirir, nəsə qazanır. Amma başqa bir şey də var da. Sən bayağı bir şey dedin ki, deməli, cəmaat, yəni ki, kənardan müşahidə edənlər, onlara maraqlıdır, onlar kimsə ürəyi yanır, kimsə acıyır, kimsə sevinir. Mən açığı kimsə ürəyi yanır, kimsə acıyır, mən bu kəlməyə inanmıram, mən bunu heç cürə qəbul eləmirəm. Yəni, cəmaata daha çox maraqlıdır, deməli, məsələn, belə baxanda tanınmış adamların bir növ sensasiya xarakterli, məsələn, bir hadisələri, məsələn, yəni çox şeylə, amma istəmirəm, xırdalığa yedim. İkincisi, məsələn, belə düşünürəm mən, hər yaradıcı adam, deməli, saxlamalıdır bir növ öz şəxsi həyatını özü üçün. Belə baxanda müəyyən miqdarda o şəxsi həyatının bir növ öz yaratdıqları ilə cəmaata verir, çatdırır. Cəmaat gərək bilməsin mənim içəridə ağladığımı ya da mənim güldüyümü. Yəni ki, cəmaata belə baxanda, yəni o dinləyiciyə, onlara nə lazımdır? Eldar Mansurov, Eldar Mansurovun adı, Eldar Mansurov kimdir, nədir, neçir, nə işləmə, ya da nafaso yazır bu mahnını, yoxsa qulaq asır o mahnıya, qulaq asanız o nəfsəni ya bəyənir, ya bəyənmir. Bəyənməyəndir, ya məni söhür, ya onu yazıb o, ya da televizor söndürür, ya da başqa kanala keçir. Ya da ki, bəyənəndə deyir ki, əcəb mahnıdır, bir dənə tapım o mahnının kasetini, ya da ki, ya da bir dəfə də versin, radio, televizor, təzirlə yazım onu, qulaq asma mahnıya doyunca. Bax, budur, cəmaata bu lazımdır əsas. Mənim şəxsi həyatım, mənə elə gəlir ki, cəmaata lazımdır, o deyil, niyə görə? Mən öz həyatımı yaşayıram, mən məsələn yazıram, mənim musiqimi dinləyir minlərlə adam, 10 minlərlə adam dinləyir. Hərəsinin də öz həyatı var, hərəsinin öz necələrlə həyata münasibəti var. Mən onları, məsələn, belə baxanda bölmürəm axı, mən filan kes üçün yazdım bunu, ya da filan kes üçün, ya da filan kateqoriyalı adamlar üçün, mən bölmürəm bunu. Yəni, mən yazanda bunu, mən ümumi, məsələn, mənim özümün müəyyən bir halımdır o, mən onu yazanda. Ya da ki, müəyyən bir, mənim öz ağrım var, məsələn, o Ağadadaş oxuyub, mənim mahnı var, qaçqınan pöşkünən. Məsələn, açığı belə baxırdım, nə o mahnı çox interesli bir yarandı, Ağadadaş oxuduğu mahnı. Çoxlu mahnılar, bizdə bir sən bir arada belə marş irəli getdi qabağa, yəni ki, marş irəli nə barədə, komanda getdi beləcək ki, patriotik mahnılar, filan mahnılar, filan, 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 yazın. Yaza bilən də, yaza bilməyən də, hamısı yazdılar. Yəni o ürəkdən gəlməlidir, siz bunu söyləmək istəyirsiniz. Bu yandırmalıdır, mənim atamın bir dənə sözü vardır, deyir ki, mən deməli, məni dinləyicini ağladmaq üçün gəri özüm ağlayam. Mən ağlamasam, mən səni ağlada bilmərəm. Mənim özümü yandırmazsan, yanmazsan, yandırmazsan. Bax, bu həqiqətdir. Əgər mən özüm yanmıramsa, mən nə tərdə busum, gözəl mahnını, mən hiss eləmədə, hələ belə oturumdan qadınqa yazdım bunu. Belə olmur. Bunu hiss edirsən, sən cızdağın çıxırsan bunu çıxardana qədər. Onu cəmaat bilmir. Bax, belə-belə şeylər var. Yəni ki, elə şey var ki, açılmalıdır, elə şey var, açılmamalıdır. Mən ona görə o şeyin tərəfdarıyam ki, yəni mənim dinləyicilərimə, mənim dafusun tamaşaçılarıma deməli özüm haqqında materialı o miqdarda verim ki, nə qədər mən özüm sayıram ki, bu qədər onlara bəsdir. Yəni mən anladım tamaşaçılara münasibətdə. Yaxşı bəs onda dostlarınıza münasibətdə? Dostlarıma münasibətim əla. Mən dostlarımı çox sevirəm. Mən doğrudan dost barədə götürüb baxdım. Düşmən barədə də baxdım götürüb, düşmənlərim də çoxdur.
Asan'ın bir sözü vardı, diğer ki kişinin düşmanı olar. Düşman kime deyir sizi? O düşman şeyinden daha çok, yani o teraziye göre ki yani düşmanın çok olduğuna göre. Bak o düşman diyende kime deyir, neye deyir siz o düşman ifadesini işlerdirsiniz? Düşman. Tamam, ben şimdi dosttan başlıyor, sonra düşmanla kısalarım. Dostlarım çoktu, yani ki dostlar, heyeki dostlarım var benim. Böyle bakanda ki heyeketen benim yazdıklarım mesela sevirler. Yani elesi var ki mesela ben musiqimi seviyorum. Elesi var ki mesela musiqi o kadar da onu kardır. Bir insan kimi bir mesela böyle kişi dostluğu mesela aramızda var. Birbirimize böyle hürmetimiz var. O belenci dostlarım da var ben. Ama düşman diyen de ki ne bileyim valla diyen göre. Düşmanlar kimlerdi esasen? Sana badala vuranlar, ne bileyim gelenler, sen mesela üzüme gülüp dansı danışanlar, mesela ya da görsen ki bir pisliği eleyenler, başımı da kalmayan oyunlar, yani ki sana her cüre pisliği eleyenler, yani düşmanlar. Yani onlar olmasa da mesela mərcət bunlar. Birizim, ben sizi bəbəyək söylədim axı ki, uzun illərdir tanıyıram ve ben bilirəm ki sizin hayatınızda sizi ağrıdan, size zərbə olan dəqiqələriniz çox olub. Bax, bu anda insana dayaq nöqtəsi gərəkdir. Sizin için nedir o dayağı nöqtəsi? Məhz o bayağı söylediniz dostlarınızla mı yoksa? Yox, benim dayağı nöqtəm hayatta olub həmişə atam, anam. Yani ki, ben evvela atamla, anamla təkcə oğul, yani evlad, valideyn münasibətində yox, həm də dost olmuşu. Yani ki, atam ondan çox şey görüb götürmüşəm, anamla məsələn çox şey görüb götürmüşəm. Yəni ki, onlar hər addımda, məsələn, mənə hər şeydə, məsələn, deyərlər ki, bunu bəli eləmə, bunu bəli eləmə. Məsələn, dəfələrlə olub ki, elə bir şeylər, xırdalamaq istəmirəm o şeyləri, məsələn, mənə nə isə təklif ediblər. Məsələn, atama demişəm, get otur muzikovu yaz, sənin işin budur, başqa işə girişmə yine. Mən amma yox, insandır da, bir de görsən ki, məsələn bu boyda tikə qoyurlar, qabağı var, deyirsən, bir de kimsə təklif edir bu boyda tikə. Yəni o insanların hamısında o egoistliyi var, o tikən sən, türəqəsən, nəsə, çaşırsan. Yəni gelirsən o tikəyə, sonra görsən ki, heç bu boyda tikə də qalmır sənə. Yəni ki, insanlar, sən biraz az enerjiyə bıraxıb, daha çox götürmə zadına malikdirlər. Yəni, atam, anam həmişə onların sağlığında nəsə bu müvaziniyyəti həmişə mənim müvaziniyyətini saxlayıb, yəni ki, məsləhətlərini, yəni öz böyüklükləri ilə, öz valideynlikləri ilə. Onlardan sonra biraz mənə çətin oldu həyatda, yəni ki, onları itirəndən sonra mənə belə baxanda... Onların yerini kimsə tutdu mu sizin üçün? Yox, heç kim tutmadı. Müəyyən mənə dərbət? Yox, onların yerini mən bir şey deyə bilərəm ki, Allah Ta'ala... Nəsə mənə gəlir ki, öz vliyanisini mənim üstündə daha çox. Nəsə, mən onsuz da Allah'ın adamam, məsələ, amma ki, bu şəkildə məsələ, mən daha çox, yəni ki, bir növ Allah'ın danışıdır, elə bil ki, həmişə atamla, anamla danışıram. Yəni ki, onlar indi həyatda yoxdur, yəni ki, onlar nələ bil ki, məsləhətləşirəm. Yəni ki, bir şey eləyəndə 10 dəfə özüm-özümə, hə, yox, hə, yox, yəni onlarla danışa-danışa, bax, belə bir fikirə gəlirəm mən. Söhbətimizin əvvəlində söylədim ki, siz böyük bir musiqiçilər nəslinin nümayəndəsisiniz. Eldar Mansurovun yolunu davam eləyən insanlar var mı? Yox, Eldar Mansurov. Hayif ki, bizdə nəsil mənə, mənim kiçik qardaşım Elxan, o da operada tar çalır. Çox illərdir. Yəni, O üçün əbidlə namışdı, nəsil faktiski, yəni musiqiçilər nəsli, yəni onu ilə məndə bitir. Yəni biz 150-dən yuxarı, 200 ilə yaxın Mansurovlar, musiqiçilər nəsli birdən gələ, bax, Eldarla, Elxanda diyandı. Mənim bir kevladım var, qardaşlarımın da arasının kevladı var, heç bir musiqiyə gedmədilər, yəni maraqları olmadı. Bəlkə də ola bilsin ki, onların, yəni bu uşaqlar, bizim uşaqlarımız yox. Onların övladları. Nəvələrdə bəlkə kimsə musiqiyə geçsin. Hər bir sənətkar, ümumiyyətlə, sənət adamında vurğunluq olur da.
sevmesen yazabilmezsen. Bu kanundur. Yani ki necə yani ya gerek nifret eləyəsən, hirsindən yazasan ya da gerek sevəsən yazasan. Hələ belə səslərini de yazmaq mümkündür. Yani yaratmaq ya da bir şey. Yaratmaq yox, o gəlir. O ilhamdır, vdaxlavenidir, məllimdir. O iki də momentdə gəlir. Ya sevəndə ya da ki nifret eləyəndə. Eldar, illər boyu sənətinizə verilən qiymət sizcə sizin üçün nədir? Mən yazıram cəmaat üçün, cəmaat, deyəndə ki, yəni bir saya dildə deyirəm cəmaat, cəmaat mənim xalqımdır. Yəni bu yer kürəsində bu nə qədər əhali var, bunlar hamısı Allah Taala'nın buyruğu ilə yer kürəsini necə dolduran bir məxluqlardır. Bunlar hamısı ona görə yaradılıb ki, kim hər biri nəsə eləsinlər gələcək üçün. Mən də məsələn öz amalımı onu görürəm ki, mən də yazıram, yaradıram cəmaat üçün və başqa heç kimlə heç nə gözləmirəm. Yəni təmənnasız edirəm mən bu şeyi ki, yəni yazıram, məsələn sadəcə olaraq bir şey deyim. Bizim qədim xalq mahnıları var. Baxırsan, məsələn Sar gəlindir, mən nə bilim, Amanovçu zat. Deyilə xalq mahnısı. Xalq mahnısı deyəndə bunları kim yaradıb? Xalq deyəndə, mən də xalqın bir nümayəndəsiyəm. Yəni musiqiçilər yaradıblar da. Ya da görsən ki, muğamlarda təsniflər var, rəyinlər var, dəramətlər. Bunlar ancaq musiqiçi. Yəni ki, tarlada məsələn, o, nə bilim, buğdanı biçən ya da zavodda görsən çəkişi, nə bilim, nəyəsə vuran. Bunlar yazmayıblar o mahnılar. Bunları musiqiçilər yaradıblar. Mən məsələn, özüm o şeyin arzusundayım ki, qoy gələcəkdə razıyam, mənim adım pozulsun tarixdə, amma ki, mənim üçün olması yazdıqlarım necə ki, bu Sarı Gəlindir, mənim Amanovçu, Laçın, mənim belə mahnılardır. O səviyyədə bir, məsələn, mahnılardan 1000 dənə mahnının içində 1 dənə, 2 dənə mənim də mahnım olsun. Yəni ki, bir, necə deyirlər, mənim ruhumda əgər belə bir şey olsa, ona sevinəcək gələcəkdə. Yaxşı, bəs bir insan kimi sizə verilən qiymət sizcə? Mən açığı deyim bir şey ki, yoxsa bu məfhumları ayırmaq lazım deyil, yəni sənətkar və insan. Mən heç vaxt neyi görəsə eləməmişəm. Bax, Zvani, cəmat mənə tanıyır, cəmat mənə hörmət eləyir. Açığı deyim də, mən balaca bir daha maşınım var, zafarı üstüm, sürürəm o bir ismi də. Bax, gedirəm o ilə, qay hara, belə baxanda o başqa sənətdir, yəni peşədir, mən bəsləkəm başqa. Hələ harada, nə naruşen edirəm, biliyorsan ki, yəni sənətlər, deyək ki, Erdar Mansur bəyə, Erdar mənim buyurun, məsələn. Bunda böz var ya, yəni mənə tanıyırlar, məsələn, mənə hörmət edirlər, məsələn, bir şey deyir. Hara gedirəm, məsələn, biliyorsan, tanıyırlar, Erdar Mansur buyurun. Zvani budur, əsas nedir, mən əsas bir tənə şey açım sizin üçün. Tak, mənə deyəndə həmişə məclisdə zatda otururam, məsələn, zarafat kimi məsələn, deyirəm həmişə bu şeyi. Deyirəm ki, mən özüm üçün yox, mən öz ruhum üçün çalışıram. Niyə görə? Sabahları bayağı bu şey dedim, amma belə üstündən təri keçdim deyə açıqlayıram. Bizim hamımızı yaşadan deyilə ürəklə, ürək, qabırğa, mənlə, mədə, bunlar boş şeylərdir hamısı. Ruh olmazsa nə ürəkdə öynəcək, nə qan axacaq, nə bir şey, heç nə. Yəni bir cisim olaraq, bir əşya olaraq, yəni bu insan bədəni, bu skelet zat, bu qalacaq belə. Əsas ruhdur yaşadan. Ruh da ki, insan öləndən sonra çıxır bunun bədəninə, gəlir gedir öz padruqalarının, dostlarının yanına, göylərə. Sabahları, mən istəyirəm ki, mənim bu ruhum, sabahları mən olmayandan sonra, bu qalxacaq da oraya, obrusların yanına. Necə burada yerdə insanlar xoş deyirlər, dedikodu, pıçı-pıçı, bərabərə söhbətləri, o ruhlar da orada eləcək söhbət edirlər, mən buna əminəm 100%. Sabahları, mənim ruhum, bu başqa ruhlarla olandı orada, sabah məsələn üçün, söhbət deyəcək, soruşacaq ki, sən kimi bədən deyəcək, mən elə bir adamın bədəni deyirdim ki, bax, yirdi, içirdi, kef çəkirdi, gezirdi. Yəni, bu adam heç bir şey özünə yox deməyib, özünə atqaz eləm heç bir şeydir. Yəni ki, insana həyatda, yəni bu yer kürəsində, bu həyat yaşayışında nələr verilibsə, hamısından istifadə eləyib. Yəni, mən birinə onun üçün çalışıram, belə baxanda. Ha, belə.
çağırsam gelersen mi? Ayrılığın gözyaşını silersen mi? Silersen mi? Bu çemende gülüm sensiz, gecem sensiz, günüm sensiz. Bir kimsenin benden aziz. Bilersen mi? Bilersen mi? Çağırsam gelersen mi? Mehdime gülersen mi? Kadrini bilersen mi? Sen beni seversen mi? Çağırsam gelersen mi? Bahtime gülersen mi? Kadrimi bilersen mi? Sen beni seversen mi? Yollarıma yağış yağır, saçlarıma nakış yağır. Bu yollarda mene uğur, dilersen mi, dilersen mi? Geç kayıtsam dözersen mi, tez kayıtsam bezersen mi? Sana gönül bağışlasın. Seversen mi? Seversen mi? Çağırsam gelersen mi? Bahtime gülersen mi? Kadrimi bilersen mi? Sen beni seversen mi? Çağırsan gelersen mi? Bahtime gülersen mi? Kadrimi bilersen mi? Sen beni seversen mi? Sen beni seversen.